Verilişin sponsoru təbii sakitləşdirici Sedaflor B. Müasir dövrdə stres istənilən sahədə insanlarla bərabər hərəkət edir. Nəticədə bu kimi problemlər nevroz, iflic, şəkərli diabet, ürək, damar, mədə, bağırsaq və xərçəng kimi xəstəliklərə gətirib çıxarır. Stresdən qorunmağın ən optimal və təbii yolu bitki mənşəli sakitləşdirici Sedaflor B preparatıdır. Sedaflor B stres nəticəsində yaranan baş ağrıları, əsəb gərginliyi əlamətlərini aradan qaldırır, ürək fəaliyyətini yaxşılaşdırır. 2019-cu il iyunun 17-sində Daxili İşlər Nazirliyi və Baş Prokurorluq Ağstafa rayonunda baş vermiş ağır cinayətlə bağlı birgə məlumat yayıb. Bildirilib ki, səhər saat 8 radələrində rayon sakini Elnur Süleymanov Kalaşnikov markalı avtomatdan açdığı atəşlərlə 4 nəfəri qətlə yetirib və 3 nəfəri yaralayıb. Hadisədən sonra Süleymanov könüllü rayon polis şöbəsinə gələrək təslim olub və cinayəti qisas məqsədi ilə törətdiyini bildirib. saat 9 radələrində Böyük Kəsik kəndinin ərazisindəki kənd təsərrüfatı məhsullarının satış bazarında orada satıcı işləyən Sadıqlı kənd sakinləri Şərqiyə Musayevanın oğulları Novruz və Şəmiddinin, Ağgöl kənd sakini Zeynəb Cəlilovanın odlu silahla qətlə yetirilməsi, daha 3 nəfərin isə ağır bədən xəsarətləri alması barədə Ağstafa rayon polis şöbəsinə məlumat daxil olub. Bunun əsasında polis və prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meyidlərə baxış keçirilib. İş üçün əhəmiyyət kəsb edən maddi sübutlar götürülüb və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Aparılmış araşdırma ilə ağır cinayətin Sadıqlı kənd sakini 25 yaşlı Elnur Süleymanov tərəfindən şəxsi münasibətlər zəminində qisas məqsədi ilə törədilməsi müəyyən olunub. Təxirə salınmadan əməliyyat axtarış və qabaqlayıcı profilaktik tədbirlər nəticəsində o polis şöbəsinə könüllü gələrək təslim olub və cinayətin aləti olan AKM markalı silahı təqdim edib. Hadisənin ağırlıq dərəcəsi və geniş rezonans doğurması nəzərə alınaraq, eyni zamanda cinayətin tam və obyektiv araşdırılması məqsədi ilə Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin əməkdaşlarından ibarət qrup Ağstafa rayonuna ezam olunub. Rayon Mərkəzi Xəstəxanasından bildirilib ki, yaralanan 1964-cü il təvəllüdlü Lilpar Əhmədovanın vəziyyəti ağır olduğundan o Gəncə şəhər xəstəxanasına köçürülüb. Digər ikisi İbrahim Abdullayev sağ baldır, Nüsrət İsayev isə sol baldır nahiyələrindən yaralanıblar. Ağstafa rayon Mərkəzi Xəstəxanasının həkim cərrahı Teyib Çarçıyev. Bugün xəstəxanamıza saat 9:30 radələrində odlu silah yaralanmasından sonra zərər çəkmiş 3 xəstə qəbul olunmuşdur. O xəstələrdən birincisi Əhmədova Lilpar baba qızı 64-cü il təvəllüdlü. Vəziyyəti ağırdır. Hal-hazırda yardım göstərilir. Xəstə Sinfiz nahiyəsinin dəyişib keçən odlu silah yaralanmasından reanimasyon tədbirlər görülür. Xəstənin sonrakı müalicə və müayinəsi üçün Gəncə şəhərinə köçürülməsi planlaşdırılır. Digər xəstə Abdullah İbrahim Rasim oğlu 99-cu il təvəllüd. Xəstə sağ baldır nahiyəsinin güllə yarası diaqnozundan yardım almışdır. Vəziyyəti kafidir və digər xəstə İsayev Nüsrət Məhəmməd oğlu sol baldır sümüklərinin odlu silah yaralanması nəticəsində açıq sınığı diaqnozundan yardım alır. 2019-cu il mayın 24-də Nəsimi rayon 22-ci polis şöbəsinin əməkdaşları qeyri-yaşayış sahəsinin zirzəmisində üzərində xəsarətlərlə Bakı şəhər sakini 29 yaşlı Orxan Əliyevin meydini aşkar ediblər. Xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə ittihamı ilə təqsirli bilinən 1977-ci il təvəllüdlü Mehraç Qəhrəmanovun cinayət işi. Ağstafa rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.7-ci iki və ya daha çox şəxsi qəsdən öldürmə və 228.1-ci qanunsuz olaraq odlu silahı əldə etmə, satma və ya saxlama maddələri ilə cinayət işi başlanılıb. Təyin olunan məhkəmə tibbi ekspertizaların rəylərinə görə Şərqiyə Musayevanın, Novruz Musayevin, Şəmiddin Musayevin və Zeynəb Cəlilovanın ölümlərinə
odlu silah yaraları ilə müşahid olunan kəskin daxili və xarici qan itirmə səbəb olub. İstintaqla müəyyən edilib ki, 2006-cı ildə təsərrüfat torpaqlarında suvarma məsələsi ilə əlaqədar Musayevlər ailəsi ilə Süleymanovlar ailəsi arasında münaqişə yaranıb. Fermer təsərrüfatı ilə məşğul olan ailələr həm Sadıqlı kəndində, həm də Ceyran Çöl adlanan ərazidə qonşu olublar. Ailələr arasında dərinləşən münaqişə 2007 və 2008-ci illərdə Süleymanovlardan 2, Musayevlərdən isə 1 nəfərin ölümü ilə nəticələnib. Daxili İşlər Nazirliyi 2007-ci il iyunun 2-sində rəsmi məlumat yayıb. Məlumatda bildirilib, Ağstafa rayonun Ceyran Çöl adlanan ərazidə fermer təsərrüfatı ilə məşğul olan Sadıqlı kənd sakinləri Şəmiddin Musayev, onun qardaşları Rüfət və Novruz, qonşuları Ramiz Süleymanov, onun qardaşı Rasim, əmisi oğlu Talih, qohumları Eldar və Kamil Mikayılovlar arasında münaqişə baş verib. Bu zaman Rüfət ov tüfəngindən atəş açaraq Rasimi öldürüb, Talihə və Ramizə isə bıçaqla xəsarətlər yetirib. Xəstəxanaya yerləşdirilən Ramiz orada vəfat edib, Talihin həyatı isə xilas edilib. Rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbir nəticəsində Şəmiddin, Novruz və Rüfət Musayev qardaşları tutulub, ov tüfəngi və bıçaq maddi sübut kimi götürülüb. Bundan 12 il sonra, 2019-cu il iyunun 17-sində Böyük Kəsik kəndində ailələr arasındakı münaqişə yenidən qanlı hadisə ilə nəticələnib. Belə ki, mərhum Ramiz Süleymanovun oğlu Elnur Süleymanov dəmir yolu stansiyası yaxınlığında bir müddət əvvəl cəza çəkmə müəssisəsindən azadlığa çıxan Şəmiddin və Novruz Musayev qardaşlarını gözləyib. Ora gəldikdən sonra onlar anaları Şərqiyə Musayevanın meyvə tərəvə satışı ilə məşğul olduğu bazara yollanıblar. Qardaşları izləyən Süleymanov qisas məqsədi ilə saat 8:37-də Kalaşnikov markalı avtomatla Musayevləri atəşə tutub. 1961-ci il təvəllüdlü Şərqiyə, 1978-ci il təvəllüdlü Şəmiddin, 1984-cü il təvəllüdlü Novruz Musayevlər və 1960-cı il təvəllüdlü Zeynəb Cəlilova aldıqları odlu silah yaralarından ölüblər. Açılan atəşlər nəticəsində yaralanan 3 nəfər xəstəxanaya yerləşdirilib və həyatları xilas olunub. Bu hərəkətləri ilə Elnur Süleymanov xüsusi amansızlıqla 4 nəfəri qəsdən həyatdan məhrum edib, daha 3 nəfəri ümumi təhlükəli üsulla qəsdən öldürməyə cəhd edib. Burada mı? Bilmiyorum. Ha, bunu da bilmiyorum. Şərqiyə bindi oğlumla bəri gəl. Ha, Şərqiyə. Silah səslərinə çölə çıxdım. Çölə çıxanda gördüm ki, onu insanlar yığışıb, yerdə yararlılar var, silah atmışdılar. Gəldim, gördüm, 8-ə yaxın yararlı var yerdə. Sonra dedilər ki, 8 nəfər yararlı var, 4-ü ölüb, 4-ü isə yaralıdır. 2007-ci ildə bu hadisə olmuşdu. Mənim uşaqlar bunlardan 2 nəfər güllələmişdi. 2008-ci ildə bunlar mənim güllələdilər. Bizim uşaqlar ömürü aldı biri. 15 ilin dedilər, o birilər də 14 il 13 ilin aldılar. Bugün ikisi bura, biri 1 ildi, biri də 9-10 aydı gəliblər. Bugün ana balaş, Musayevi Şərqi ilə, oğlu Noruz, Bakıdan gəlirmiş oğlunun yanından türmədən. Baş vermiş hadisəyə münasibət bildirən Baş prokurorun birinci müavini Rüstəm Usupov bildirib ki, polis və prokurorluq əməkdaşları vaxtı ilə həmin ailələrlə ciddi profilaktik söhbətlər apararaq onları barışığa dəvət ediblər. Yerli icra strukturunun əməkdaşları, Azərbaycan Respublikası prokurorluğun şöbə rəisi, rayon prokuroru, rayon polis rəisi, digər vəzifəli şəxslər demək bu ailələrlə çox ciddi söhbətlər aparmışdır və bu ailələri sülhə dəvət etmişdir ki, bu ailələr münaqişəni dayandırsınlar, bu nəsil davası, nəsil mübahisəsi aradan götürülsün. 2019-cu il mayın 24-də Nəsimi rayon 22-ci polis şöbəsinin əməkdaşları qeyri-yaşayış sahəsinin zirzəmisində üzərində xəsarətlərlə Bakı şəhər sakini 29 yaşlı Orxan Əliyevin meydini aşkar ediblər.
xuliqanlıq niyyətiyle qəsdən adam öldürmə ittihamı ilə təqsirli bilinən 1977-ci il təvəllüdlü Mehraç Qəhrəmanovun cinayət işi. Hadisənin baş verməsini əks etdirən diskə baxış protokolundan görünüb ki, Elnur Süleymanov VAZ-21-21 markalı avtomobilin yük yerindən avtomat silahı götürür və qarşısında dayanan ikisi kişi, biri qadın olmaqla 3 nəfərə aramsız atəş açır. Həmin şəxslər hadisə yerindən qaçırlar. Süleymanov dəqiq nişan almadan atəş aça-aça onları təqib edir. Məhkəmə psixiatrik və psixoloji ekspertizasının rəyində göstərilib ki, Elnur Süleymanov emosional halından asılı olaraq öz hərəkətlərini tam dərk etməyə iqtidarında olub, o fizioloji affekt vəziyyətində olmayıb. Sadıqlı kənd sakinlərinin sözlərinə görə, əslində bu hadisənin baş verəcəyi əvvəlcədən hər kəsə məlum idi. Ramiz və Rasim Süleymanovlar qətlə yetiriləndə Elnurun 13 yaşı olub. Hamıya bəlli idi ki, uşaq böyüdüyüdən sonra onların qisasını alacaq. Elnur Süleymanov atasının ölümündən sonra fermer təsərrüfatını daha da genişləndirib. Hadisədən bir müddət əvvəl o Şəmiddin və Novruz Musayevlərin caza çəkmə müəssisəsindən azadlığa çıxdıqlarını öyrənib. Qeyd edək ki, atası ilə əmisinin qətlinə görə məhkum olunmuş Rüfət Musayev hal-hazırda da caza çəkir. Beləliklə azadlıqda olan qardaşlar bazarda meyvə tərəvə satışı ilə məşğul olan analarına kömək ediblər. Cinayeti planlaşdıran Elnur Süleymanov iyunun 17-si idarə etdiyi Niva markalı avtomaşınla Böyük Kəsik kəndində yerləşən bazara gəlib. Avtomatı maşının yük yerindən götürüb, yaxınlaşıb, nəzərdə tutduğu həmçinin təsadüfən orada olan insanlara atəş açandan sonra hadisə yerindən qaçıb. Məhkəmə prosesində Elnur Süleymanov elan olunmuş ittihamlar üzrə özünü qismən təqsirli bilib. Zərər çəkmiş şəxslərin hüquqi varisləri və zərər çəkmişlər məhkəmədən təqsirləndirilən şəxsə ən ağır cəza təyin edilməsini xahiş ediblər. Məhkəmə nəticəyə gəlib ki, Elnur Süleymanovun əməlləri Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürmə, 120.2.7-ci iki və ya daha çox şəxsi qəsdən öldürmə, 29.120.2.4-cü və 2.7-ci xüsusi amansızlıqla iki və ya daha çox şəxsi qəsdən öldürməyə cəhd, 206.2-ci qaçaq malçılıq və 228.1-ci qanunsuz olaraq odlu silah əldə etmə, satma və ya saxlama maddələri ilə düzgün tövsif edilib. Ona həmin maddələrin sanksiyasında nəzərdə tutulan cəzanın ən yuxarı həddində ömürlük azadlıqdan məhrum etmə növündə cəza təyin edilməlidir. 2020-ci il martın 13-də Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 1994-cü il təvəllüdlü Elnur Süleymanov ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum olunub. 2019-cu il mayın 24-də Bəşir Səfəroğlu küçəsi 219 ünvanında yerləşən qeyri yaşayış sahəsinin zirzəmisində 29 yaşlı Orxan Əliyevin meydi aşkar edilib. Araşdırma zamanı onun döyülərək öldürülməsi məlum olub. Nəsimi rayon 22-ci polis şöbəsinin əməkdaşları keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində həmin gün şübhəli şəxs qismində 42 yaşlı Mehraç Qəhrəmanovu saxlayıblar. mayın 24-də Nəsimi rayon 22-ci polis şöbəsinin əməkdaşları daxil olan məlumat əsasında Bəşir Səfəroğlu küçəsi 219 ünvanında yerləşən 2 mərtəbəli qeyri yaşayış sahəsinin yarı zirzəmisində naməlum kişi meydi aşkar ediblər. Şübhəli şəxs qismində saxlanılan Mehraç Qəhrəmanov tanışı ilə ötən axşam mübahisə etdiyini və ona xəsarətlər yetirdiyini etiraf edib. Fakta görə rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb.
Nəsimi rayon polis idarəsindən daxil olmuş məktubda göstərilib ki, aşkar edilmiş meydin müayinəsi zamanı daktilo xəritəyə köçürülmüş əl barmaq izləri kriminalistik tədqiqatlar idarəsinə göndərilib. Məlumat bazasında olan şəxslərin əl barmaq izləri ilə müqayisə edildiyi də onun 1989-cu il təvəllüdlü Bakı şəhər sakini Orxan Əliyev olması müəyyən edilir. Məhkəmə tibbi ekspertizasının rəyinə görə onun ölümünə beyin toxunmasına qan sızma səbəb olub. 1977-ci il təvəllüdlü Mehraj Qəhrəmanov Bərdə rayonunun Yeni Daşkənd kəndində qeydiyyatda olub. Bakı şəhərində daimi yaşayış yeri olmayıb. Daxili İşlər Nazirliyi Baş Əməliyyat və Statistik İnformasiya İdarəsindən verilmiş tələbnamədən görünüb ki, Şabran rayon məhkəməsinin 2015-ci il tarixli hökmü ilə Mehraj Qəhrəmanov Cinayət Məcəlləsinin 234.2-ci satış məqsədi ilə qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri əldə etmə və ya saxlama maddəsi ilə 4 il 6 ay müddətinə azadlıqdan məhrum olunub. Xəzər rayon məhkəməsinin 2018-ci il tarixli qərarı ilə 8 ay cəzadan şərti olaraq vaxtından əvvəl azad edilib. İstintaqla müəyyən edilib ki, mayın 23-ü saat 20 radələrində Mehraj Qəhrəmanov sərxoş vəziyyətdə 2 gündür ki tanıdığı və zirzəmidə birlikdə qaldığı Orxan Əliyevə yumruq zərbələri vuraraq sonuncuya ağır xəsarətlər yetirib. Orxan Əliyev uzun müddət narkotik maddələrdən istifadə etmədiyinə görə onda ağrılar yaranır. Uzandığı yerdən su istəyəndən sonra söyüşlər söydüyü üçün Qəhrəmanov təhqir olunmasını qəbul edilməz hal kimi qiymətləndirir və köməksiz vəziyyətdə olan zərər çəkmişi qəsdən həyatdan məhrum edir. İş üzrə dindirilmiş Mehraj Qəhrəmanov bildirib ki, hadisədən təxminən bir ay əvvəl qardaşları onun evdə yaşamağını istəmədiklərindən rayondan Bakı şəhərinə gəlib. Küçələrdə yatıb, Səməd Vurğun parkında və Nizami küçəsində dilənçilik edib. Nizami kinoteatrının yuxarı tərəfində yerləşən parkda Malış ləqəbli oğlanla tanış olub. Yaşayış sahəsinin zirzəmisində həmin şəxs o və Yalçın qalıb. Onlar səhərlər şəhərə çıxıb dilənçilik ediblər. Zirzəmiyə ancaq gecələr yatmağa gəliblər. Bir-iki gün olar ki, Orxan adlı oğlanla tanış olub. O da gecələr onlarla zirzəmidə yatıb. Özünün deməsinə görə o narkotik vasitələrdən istifadə etdiyinə görə əvvəllər tutulub. Ağrıları olduğu üçün günlərlə zirzəmidən çölə çıxmayıb və ona narkotik tapmalarını istəyir. Mayın 23-də parkda 250 gramlıq araq alıb tək içib. Saat 19 radələrində zirzəmiyə gəlib pəncərədən içəri girəndə Orxanın matrasda yatdığını görür. Matrasın bir tərəfində uzanarkən tanışı ondan su istəyir. Su vermədiyindən Orxan ünvanına söyüş söyür. Əsəbləşib, yarı oturaq vəziyyətdə ona tərəf çönür və dizləri ilə qarnının üstünə çıxır. Həm xəstə olduğu, həm də üstünə çıxdığı üçün Orxan ona müqavimət göstərə bilməyib. Ünvanına nalayıq ifadələr işlətdiyinə görə yumruqla sifətinə zərbə indirib. Malış zirzəmiyə gəlib Orxanı döydüyünü görüb və onu əlindən tutub saxlayıb. İçkili olduğundan uzanıb yatıb və yalnız səhər saatlarında Yalçının səsinə oyanıb. Yalçın Orxanın öldüyünü deyib. Qorxduğundan yerindən tərpənə bilməyib. Sonra polis əməkdaşları gəlib meydi patoloji anatomiya şöbəsinə aparıblar. Hadisə vaxtı üzərində kəsici-dəşici alət olmayıb. Orxanı vuranda sərxoş olsa da, hərəkətləri yadında qalıb. Zərər çəkmiş şəxsin hüquqi varisi Nazilə Zərbəliyeva ifadəsində göstərib ki, oğlu Orxan əskərlikdən qayıdandan sonra narkotik vasitələrdən istifadə etməyə başladığını hiss edib və buna görə aralarında dəfələrlə mübahisələr olub. Orxanı bir neçə dəfə müalicə etdirib, onun hərbiçi olmasını arzuladığından rəsmi heç yerdə narkotik istifadəçisi kimi qeydiyyata düşməsini istəməyib. Oğlu dəfələrlə evdəki əşyaları və geyimləri satıb, narkotik vasitələr alıb, bəzən həftələrlə yoxa çıxıb. Yaşadıqları mənzil söküldüydən sonra Türkiyəyə köçüb orada ticarətlə məşğul olub. Hadisədən təxminən 20 gün əvvəl Skype tətbiqi vasitəsilə oğlu ilə danışıb. Onun çox arıqladığını, həddən artıq halsız və pis vəziyyətdə olduğunu görüb. Bakıya qayıdandan sonra Orxan
vaxtını əsasən 28 may metro stansiyası ətrafındakı ərazidə keçirir. Mobil telefonu olmayıb, çünki telefonları satıb narkotik vasitələr alıb. Mayın 25-də polis şöbəsindən oğlunun öldüyünü xəbər veriblər. Şahid qismində dindirilmiş Ceyhun Rəşidov bildirib ki, tanışları ona malış deyə müraciət edirlər. Həbsxanadan azadlığa çıxdıqdan sonra qalmağa evi olmadığı üçün Bakı şəhərinin küçələrində gecəliyib və dilənçilik edib. Təxminən aprel ayında Nizami kinoteatrının yuxarı tərəfindəki zirzəmilərdən birində adamların gecələdiyini eşitdiyindən ora gedib. İçəridə heç kim olmayıb. Sonra zirzəmiyə əvvəllər tanımadığı Yalçın, bir neçə gündən sonra isə Mehrac adlı şəxslər gəlib. Hadisədən 2 gün əvvəl yanlarında Orxan Əliyev qalmağa başlayıb. Narkotik istifadəçisi olan Orxan əksər vaxtlar yatıb, halsız olduğunu söyləyib və heç kimlə işi olmayıb. Mayın 23-ü saat 20 radələrində zirzəmiyə qaydanda otaqda Mehracın Orxanın üstünə çıxıb sifətinə və başına dayanmadan 5-6 dəfə yumruqla vurduğunu görür. Mehrac fiziki cəhətdən güclü olduğundan Orxan müqavimət göstərə bilməyib. Otaq qaranlıq olduğu üçün onun sifətinin qanayıb qanamadığını görməyib. Mehracın əlində hər hansı kəsici-dəşici alət olmayıb. O cəld tanışının əlindən tutaraq, görürsən ki, xəstə və yazıq adamdır. Niyə vurursan ki, sözlərini deyib. Səhər saat 7 radələrində Yalçın onu oyadaraq Orxanın öldüyünü bildirib. Ona baxanda bədəninin soyduğunu və ağzının qana bulaşdığını görür. Şahid Ceyhun Rəşidov və təqsirləndirilən Mehrac Qəhrəmanov arasında keçirilmiş üzləşdirmə zamanı Rəşidov Qəhrəmanovun üzünə Orxan Əliyevin baş və sifət nahiyəsinə yumruq zərbələri vuraraq xəsarətlər yetirdiyini təsdiq edib. Məhkəmə prosesində Mehrac Qəhrəmanov ittiham üzrə özünü təqsirli bilməyib. Deyib ki, Orxan Əliyev narkotik vasitənin təsirindən vəfat edib, onu öldürməyib. İbtidai istintaq zamanı yazılan ifadəsinə oxumadan imza edib. Zərər çəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxsə ədalətli cəza verilməsini xahiş edib. Məhkəmə nəticəyə gəlib ki, Mehrac Qəhrəmanovun əməli Cinayət Məcəlləsinin 120.2.2-ci xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə və 120.2.9-cu köməksiz vəziyyətdə olan adamı qəsdən öldürmə maddələri ilə düzgün tövsif edilib. O, həmin cinayət əməlini törətməkdə təqsirlidir və qanunla müəyyən edilmiş qaydada cəzalandırılmalıdır. 2019-cu il dekabrın 19-unda məhkəmənin hökmü ilə Mehrac Qəhrəmanov cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 17 il müddətinə azadlıqdan məhrum olunub. Verilişin sponsoru təbii sakitləşdirici Sedaflor B. Müasir dövrdə stres istənilən sahədə insanlarla bərabər hərəkət edir. Nəticədə bu kimi problemlər nevroz, iflic, şəkərli diabet, ürək, damar, mədə, bağırsaq və xərçəng kimi xəstəliklərə gətirib çıxarır. Stresdən qorunmağın ən optimal və təbii yolu bitki mənşəli sakitləşdirici Sedaflor B preparatıdır. Sedaflor B stres nəticəsində yaranan baş ağrıları, əsəb gərginliyi əlamətlərini aradan qaldırır, ürək fəaliyyətini yaxşılaşdırır,